Gözəl insanlar, hər vaxtınız xeyir olsun. Mənim adım İlkindir. Telegram, TikTok və YouTube'dakı kupon kanallarının admini. Çempionlar Liqasının növbəti turu çərçivəsində baş tutacaq oyunlarla bağlı fikirlərimizi bir-bir deyəcəyik. Mən sizin şərhlərinizi diqqətlə oxuyuram. Hələ ki heç bir təhqir falan görməmişəm. Gördüyüm bir-iki dənə məqam olub. Mesaj yazan insanların intellekt səviyyəsi plintusdan aşağı olduğuna görə sadəcə silmişəm mesajı. Nəyə görə? Çünki insan əsəbləşə bilər, insan tənqid eləyə bilər. Məsələn, keçən dəfə bir nəfər yazmışdı ki, abi ağzını çox marçıldadırsan. Birinci, burada negativ bir şey varmı? Avtomatik mən fikirləşdim ki, bəlkə də bu insan yüzlərlə, minlərlə insanın demək istədiyini deyib. Bundan bir dərs çıxartdım. Bazar günü videosunda, məsələn, siz onu görmədiniz və digər məsələlər var da. Amma insan bəzən elə şeylər yazır ki, mən istəmirəm bu kanala girən, şərhləri oxuyan fikirləşsin ki, burada sizə mənə bağışlayın, tüləklər yığışıb. Mən daha çox orada sizdən nəsə öyrənmək istəyirəm. Futbolla bağlı və s. və ilaxır. Bir Allah şahiddir ki, mən bu verilişlərə, buraxılışlara necə ürəklə, həvəslə, materiallarla hazırlaşıram, bir-bir notlar alıram, qısa-qısa notlar alıram və burada o fikirlərimi altını bərkitməyə çalışıram. Əlqərəz dostlar, hamıya bol şans. Hətta keçən dəfə bir qardaşımız yazmışdı ki, bu nədir? Bütün oyunları deməyə məcbur deyilsən. Təxminən belə bir şey yazmışdı. İdeal 3-4 dənə seç. O ideal 3-4 dənə seç deyən qardaşımız indi ekranda gördüyü Telegram kanalına daxil ola bilər və oradan kuponlardan yararlana bilər. Eyni ilə Vaqifin də kanalına daxil ola bilərsiniz. Mən deyəcəklərim bu qədər. VIP qrupu nömrəsi bu aşağıda. Saytımızın linki aşağıda. Yerləndik. Uğur olsun hamıya. Deməli, Juric ya o qalacaq ya mən dostlar. Mən dediyim şeyin arxasındayam. Keçən dəfə, hər dəfə bunu demək istəmirəm. Amma 1-2 məşqçi istefası ilə bağlı proqnozlarım da olacaq. Bu arada qardaşım biri yaxşı yazmışdı şərhdə, son şərhlərdən biri ki, bu nə deyə? Məşqçilər gedir, elə oyuncular geçsin də oynamayanda. Elə oyunculara görə məşqçilər gedir də, əziz qardaş. Bu torbadır. Marinakisin elədiklərinə baxın, məsələn, Nottingham Forest. Nə oldu? Nuno Espirito Santo getdi. Qələbə yoxdur. Juric futbol qatilidir dostlar. Mən bunu həmişə demişəm. Onun yeri maksimum Lecce'dir və yaxud da ki, ən yaxşı halda Torino'ya qayıda bilər. Kalaşinac yoxdur, Skamakka yoxdur, hələ ki elə görünür, Zalewski yoxdur, Scalvini yoxdur. Bunlar önəmli oyunculardır. Isak Hiyənin oynayıb oynamayacağı sual altındadır. İsveç millisinin stoperi çox önəmli oyuncudur. Arxada böyük ehtimal yenə də biz Ahanor, Cimşiti və Kosunu üçlüyünü görəcəyik. Okey, yəni biziz dostlar, mən bəzən nəsə deyirəm burada, məsələn deyirəm, hansı oyuncunu tənqid edirəm, Kərim Adeyemi ilə bağlı. Kərim Adeyemi ilə bağlı bir söz dedim. Adeyemi 2 oyunda albadal gol vurdu. Dostlar, Adeyemi il ərzində 3-4 dənə gol vurur, o da vacib oyunlarda. Vəssalam. Yəni siz Adeyemini bir müddət sönük görəcəksiniz yenə də. Yəni onun qaçırdıqlarına baxın. Mən insan da öz üzərində işləyə bilər təbii ki, amma məsələn Kristovic bu gün çıxar gol vurar. Okey, komanda zaten onu oynayır da, amma Kristovic Atalanta səviyyəsində futbolçu deyil. Kristovic Montenegro heyətində Türkiyə 2 dənə gol vurdu. Palçığın içində, yadınızda oyun, Montenegrodakı oyun. Amma Kristovic bu sistemə uyğun futbolçu deyil. Skamakka eyvallah, amma o da dəhşət zədələməyə başlayıb. Retegi haqqında mən heç vaxt pis söz deməmişəm. Retegini öpüb başımızın üstünə qoymuşuq, yadınızda da. Nəsə, bu geri zəkalı gedib Kristovic alıb. Özünə uyğun oyuncudur axı, ona görə. Sən bunu Lecce'dən niyə gətirdin? Özün elə Lecce'yə gedərdin də. Kristovic Torino uyğun oyuncudur. Nəsə, dostlar, Brugge bizim komandadır. Brugge heç kimə yedizdirmərik. Brugge Avropa səhnəsində bambaşqadır. Centurion-dən, Mechel'dən mənas oyun oynaya bilər. Ki o liqanın özü indi axır vaxtlar orada rəqabət böyüyüb, okey. Amma dostlar, Brugge o qədər oyuncu satıb, sistem yenə də işləyir. Niyə? O gözəl insana görə, o məşqçiyə görə, Niki Heyinə görə. Mən deyirəm dostlar, Brugge'nin bir topu var. Bu futbol qatili birinci turda ki 4 top cavabsız top yedi, ayağına top dəymədi PSG ilə oyunda ki oyunu düz proqnozlaşdırmışıq. İnşallah bunu da düz proqnozlaşdırarıq. Mən deyirəm bir dənə də gol Atalantadan var. Amma azacıq Atalantanı evində Bergamoda oynayan Atalantanı tanıyıramsa
və Brügge işin içində vardı ya, məncə bu oyun 1-1-də qalmayıb üstə də gedəcək. Keçən dəfə bu sözü mən Freiburg haqqında dedim. Halım çox pis idi. Dönə-dönə üzr istəyirəm. Özünüz başa düşdünüz, ürəyim bulanmışdı, nə etmişdim və bütün gün yatdım. 60-cı dəqiqədən sonra oyandım ki, Freiburgun oyunu başladım baxmağa. VIP qrup əhlindən neçə nəfər mənə yazdı ki, dost, qardaş, bu Freiburg bildiyin oynamır ha. Açın elə belə oyuna baxın. Freiburg oynamadı abilər. Oynamadı biz necə? Yəni bildiyiniz oynamadı. Normal bir ölkə olsa bu oyunu araşdırar. Nəsə mən o bir-biri sizə izah eləmişdim, amma seçimim 2-5 üstü idi, arkasına dayanmışam. O oyun 4-5 topluq oyunu idi dostlar. Əlqərəz. Başqa məsələlər də var idi oyunun içində. İşin içində standartdan vurulan qol və s. Az qala ad-bad sadalamışdıq. Sözümü nəyə gətirirəm? Bu da 1-1-də qalar. Nə bilim, bir də görürsünüz Brügge ikincini keçiddən vurdu. Yəni Atalanta burada risk alacaq dostlar, simasını qorumaq üçün, Yuric simasını qorumaq üçün. Amma yenə də deyirəm, Yuric bu komandada qalmayacaq. Atalantanın bir topunu mən Brügge'nin bir topunu 1.30-dan durub götürəsi deyiləm burada. Ortalığa 2-5 üst. Futbolda qırmızı partlayar, bir tərəfli gedər. O gün Lorient Monaco oyunda üst dedim. Yəni evin qonağın 2 topunu falan demədim ki, evin bir topunu demədim ki, 2-5 üst dedim. Lorient tək başına üstü gətirdi. Futboldur, belə də olur. Siz o baxmayın o açılan əmsallara falan. Beyninizlə futbolu oynayın həmişə. Kairat Real Madrid. Dostlar, Trent yoxdur, Carvajal yoxdur, Rüdiger yoxdur, Militao və Mendy yoxdur. Mendy okey, çoxdan da yoxdur, Carreras yerində oynayır. Deməli, çox pis təsir edib bunlara Madrid derbisindəki məğlubiyyət. Amma dostlar, bu adamlar 11 saatdan çox yol uçublar, yol gəliblər və ümumiyyətlə bu Kairatın oyunları ilə bağlı, məsələn, Kairatın özü Sportingə təxminən elə o məsafədə səyahət elədi də. İspaniya ilə Portuqaliya bilirsiniz də, eyni yarımadada yerləşirlər, aşağı-yuxarı eyni yerdir. Yəni çox çətindir dostlar. Ağır bir derbidən çıxırsan, bura gəlirsən və bu qədər itkilərin var. Din Höysen, təbii ki bu gələcəyə yatırımdır. İndi Höysen səhvlər eləyə bilər. Onun səhv eləyən yaşıdır. Öyrənəcək özü, Alonso kimi mütəxəssisin əlinin altında. Dostlar, Qazaxstanda keçirilən oyunlar çətin oyunlar olur. Bu yorğunluğu da işin içinə qoyuram. Bir də Fede Valverde'nin açıqlamasını bayaq oxuyurdum. Valverde deyir ki, mən çox pis oldum, həqiqətən də deyir, amma yeni sistemdə, bu sistemdə özümü tam komfort hiss eləmirəm, amma əlimdən gələn hər şeyi eləyəcəm. Yəni bu Alonsonun nə qədər tələbkar bir məşqçi olduğunu bir daha göstərir. Amma buna baxmayaraq, Alonso ilə bağlı mən sizə son buraxılışımızda da demişdim ki, bu Alonsonun komandası buraxmağa məhkumdur. Niyəsini izah elədim. Sözümün canı dostlar, Kairat səfərləri biraz çətin olur. Coğrafi çətinlik, təkcə uçuşdan getmir söhbət, iqlim və s. və axır. Kairata verir 3 fora və Kairat udur 1.91 əmsaldır. 4 fora versəz 1.31 falandır da. Mən bilmirəm dostlar, mən şəxsən fikirləşirəm ki, yaradılan fon var. Yəni Qazaxstan mətbuatını açın, oxuyun. Nə bilim, bilmirəm, YouTube'dan açın, araşdırın, TikTok'da açın, baxın ki, Qazaxstana nə baş verir. Bunların Dastan Satbayev kimi brilyantı var əlində. Realın müdafiəsində ciddi problemlər var. Bu yorğunluq hər şey için işin içinə qoyuram. Bir, baxmayaraq ki, bəzi adamlar yazır ki, konkret bir seçim ver. Bir seçimi biz Telegramdakı kuponlarımıza veririk. Burada da mən çox seçim vermirəm də, Allah tərəfi. Bir, Kairat o qədər fora yeməz dostlar. Qapanan komandadır. Həddini bilərək oynayır, Realla oynayır. Həddini bilməyindən də yanaşı 23.000 ağzına qədər dolu stadion fonunda önündə və iş adamın biri deyib ki, Real'ı utsaz hamımıza maşın alacağım. Nə bilim, 100% prezident də nəsə bir Kasım Jomart Tokayev də nəsə bir dəstək olacaq yəqin ki komandaya. Bilmirəm, bu tarixi bir şey olacaq təbii ki. Məncə Kairat qol vuracaq. Bunu canlıdan götürə bilərsiniz. Mən həmişə burada 2 seçim verəndə birin canlı ssenarisini deyirəm. Kiminsə beyni qarışırsa o beyinlə bağlı problemdir. Məncə həddimi aşmayaraq bunu deyirəm. Çünki mən burada heç vaxt 2 seçim verməmişəm. Və sevmirəm elə kanalları ki, 2 seçim atır bir ortalığa ki, hansını istəyirsiniz götürün. Yox, məsuliyyəti boyunca götürmüsənsə axıra qədər götürməlisən. Bir də bir şey var dostlar. Mən çox dadandığım bir talk show var, İngilis talk showusu. Dünya çapında bütün futbol oyunçularının, futbol cəmiyyət icmasının izlədiyi 2-3 talk showdan biridir. Yəni orada Michael Richards kimi anqıran, internasyonali anqıran adamlar deyil də. Normal, sağlam düşüncəli insanlardır, beyinli futbolçulardır. Onlar gözəl bir sözdür. Kairat
kayf tutmalıdır bu qrupdan. Realla oynanan kayf tutmalıdır. Bir dənə vaxt Realla oynayacaqsan. Başa düşürsüz, bu var. Eyni ilə Qarabağ. Aydın məsələ, indi Qarabağla Kayratı bir yerə də bir tərəzinin bir gözünə də qoymaq olmaz. Niyə görə? Ən azından indi Kayrata böyük hörmətimiz var, amma Qurban faktor var. Biz hər il Avropa görürük. İkinci dəfə də Çempionlar Liqası görürük Qurban hocanın sayəsində. Amma məncə bir şey deyəcəm. Bunu mən əslində bu cür şeyləri istəyirəm TikToka hazırlayıb qoyam. Sizin fikirləriniz mənə maraqlıdır ki, bu cür şeyləri siz baxarsınız yoxsa yox. Dostlar, o vaxtı bunu kopyalayıb paylaşmasalar yaxşıdır. Deməli, o vaxtı Rubinin başında olanda indiki Turan Tovuzun məşqçisi Qurban Berdiyev bir nəfər danışırdı. Deyir, gedirik püşk atmaya. Qurban Berdiyev də dindar insandır, bilirsiniz, inanclı insandır. Məşru təsbihi əlində. Ancaq dua edir ki, Barsa düşsün. Bizim də ayaqlarımız əsir. Barsanın dəhşət vaxtlarıdır. Və Barsa çıxdı. Həmin yadınızda da Barsanı udmuşdular hətta. Gökdənizin zadın vaxtında. Barsa çıxdı. Bu Qurban Hoca, Allahım deyir, sənə çox şükür. Əməli baş, səcdəyə gedir az qala. Köməkçilərdən biri soruşur ki, Qurban Hoca, sən nə edirsən? Bizi dümdüz eləyəcəklər. Prime Messi dönəmi falan 5 milyon. Deyir, qardaş, biz bunları hər il televiziyada görürük. Hər gün televiziyadan bunları izləyirik biz. Və deyirik ki, gör nə gözəl oynayırlar, nə gözəl oynayırlar. Və fikirləşirik ki, əla oynayırlar, düz eləyirlər hər şeyi. Mən burada görmək istəyirəm ki, onlar nəyi düz eləyir, biz nəyi səhv eləyirik. Gözəl yanaşmadır da, qardaşlar. İndi biz oynayacağıq Napoli ilə, oynayacağıq Liverpool'la. Hamı səsini atıb başına ki, bizi öldürəcəklər, belə olacaq, elə olacaq. Qardaş, Allah Qurban Berdiyevin də ölənlərinə rəhmət eləsin, Qurban Qurbanovun da ölənlərinə rəhmət eləsin. Adamlar bilir də işini. Benfica ilə də eyni şey deyirdiniz, nə oldu? Gedib ən güclülərlə oynayıb, onların nəyi düz, bizim nəyi səhv elədiyimizi görməliyik. Və salam, onu da bərkirsən. Yoxsa dur elə öz taytuşunla ancaq şillələş, bu iş deyil, yəni sözümün canı budur. Əladır, yəni anı yaşamalıyıq, onlar demiş. İndi Kayrata da həmin şey məsləhət görüblər ki, Realla bir dənə vaxt oynayacaqsan. Kayf tut, oyunu oyna, çıx 50-0 uduz, olsun da, olsun. Sıralama ilə gedirəm. Atletico Madrid, Frankfurt. Qardaşlar, hamı başa düşür ki, Atletico evdə udmalıdır. Çünki Liverpool uduzub. 1.66 əmsal atsa. İndi yəqin ki, düşər bu. 1.60'a falan düşər. Qələbə 1.5 üstü 1.74'dür. Frankfurtu hər həftə artıq izləyirik. Sevirik. Harada dayanacaq bilmirik. Atletico Madrid'i də sevdik, bağrımıza bastıq, zaten o dəlini sevirik də, Allahın dəlisi. Dostlar, burada nə bilim, taktika, maktika, nə bilim, burada taktik yox, bam deyə şey demiş, Fatih Terim demiş. Bu Frankfurta 3 həftə oldu ki, Frankfurtun ətini, südünü, budunu, hər şeyini yedik. Mən deyəndə ki, bu Frankfurt 2 top bıraxmağa məhkumdur. Mönchengladbach çıxıb 4'ün vurdu. Vurur Frankfurtda, okey. Amma dalbadal 3-500, 4-500, 4'dən aşağı gol olmur oyunlarında. Niyə? Müdafiəsinə görə, hücum xəttinin keyfiyyətinə görə. Amma sən Metropolitanada oynayırsansa, məncə biraz həddini bilməlisən. Dino Topmüller həddini bilir yoxsa yox, sizə sual verirəm. Siz o komandanın, bilmirəm, o komanda yəqin ki Napoli ilə oynamalıdır, ya da Torino ilə, Lecce ilə oynamalıdır ki, əli qolu bağlı, arada bir çıxsın hücuma. Çünki Atletico Madrid qabaqki Avropanın ən bahalı avtobusu deyil. Adamlar çıxır, oynayır, boşluq da verir. Deyirəm ki, dostlar, Atletico'nun 2 topu canlıdan mənim üçün günün təklisi bəlkə də ola bilər, namizəddir. Buna Telegramda qərar verəcək. 1 plus 1.500, 1.74 əmsaldır. Bu Eintracht Frankfurtu Metropolitano'da 2 top vuraraq ən azı udmasan, mən daha bir şey deyə bilmərəm. Zaten çempionatda da işlərin indi düzəlməyə başlayıb da. Çempionatda artıq faktiki olaraq çempionluq əldən demək olar ki, gedib. Biraz fikrin zikrində burada olar yəqin ki. Bir də dostlar, bir şey başa düşməliyik. Çempionlar Liqasında qələbəyə görə nə qədər, siz bilirsiniz nə qədər pul verirlər yəqin ki. Söhbət təxminən 1 milyonun üstündə vəsaitdən gedir. Bu da önəmlidir. Bunu nəzərə almaq lazımdır. Qarabağ hücumçu transfer eləməyən də bir nəfər çıxıb bunu demədi ki, qardaş, pulu vermək istəmirsən, əlin gəlmir. Amma Benfica üzərində qələbə əldə olunandan sonra Qarabağın büdcəsinə nə qədər pul girdi? Məsələ bu deyil, dostlar.
Belə və bu qələbələrin sayını artıranda əməlli başlı bir pul eləyir. Sənin staffın maaşı eləyir. Belə dostlar, bu oyunun haqqında məncə çox danışmanın mənası yoxdur. Bodo Glimt Tottenham oyunu mənim üçün biraz qaranlıqdır. Çünki düzdür, evində yəni son 6 oyunda gol buraxan Bodo'dan danışırıq. Avropada son 6 ev oyunundan 5-də 2-dən çox, ən az 2 gol vuran Bodo'dan danışırıq. Amma Avropada və Çempionlar Liqası başqa bir şeydir. Bodo bilirsiniz də Çempionlar Liqasına bu il qoşulub. Çoxuna məncə qəribə gəldi bu. Sanki biz Bodo'nu həmişə Çempionlar Liqasında görmüşük. Elə bir təsəvvür var idi məndə. Dostlar, bura Çempionlar Liqasıdır. Burada da Thomas Frank kimi hocalar ki, məncə artıq Thomas Frank'ın Wolverhampton'dan oyundan sonra papağını qabağına qoyub fikirləşməli məqamları çoxdur. Xüsusilə də müdafiə ilə bağlı və hücumla bağlı eyni ilə. Yəni bir də gördünüz ki, Tottenham proqnoz deyil dostlar. Yəni atıram. Bir də gördünüz ki, Tottenham qol buraxmadan qələbə qazana bilər burada. Və yaxud da ki, tərsi. Mən bayaq məsələn bəzi şeyləri göz atdım. Bütün dünya boyundan qol 2-500 gözləyir. Eyvallah, oynayın, yaxşı. Mən deyirəm ki, dostlar, Tottenham hissə qazanmağa qadirdir və qazana bilər. Qazansın. Geniş kupona qoyun. Bodo yaxşı komandadır, sistemli komandadır. Amma sistemli bir komandadan danışırıq biz də. Thomas Frank'ın sistemli komandasından. Və ümid edirəm ki, Thomas Frank artıq top 10'da olanda, hücuma çıxanda, build-up'da 3+2'dən istifadə eləməyə başlayar. Wolverhampton'da kimi yox. Burada qrafika falan gətirməyə ehtiyac yoxdur. Belə. Galatasaray Liverpool. Dostlar. Bax, metrika ilə işləyirik. İndi metrikalardan da bəzən özünlə söhbət edirsən. Mən oturmuşam bu inanburanda, metrikalar çıxardıram. Səhər tezdən hazırlaşırdım. Bəzi konspektləri hazırladım. Galatasaray ilə bağlı 1, 2, 3, 4, 5, 6, 7 bənd hazırlamışam. İndi gəlin söhbət eləyək də. Metrikanı oxuyursan. Galatasaray 19 oyunda ilk gol vurub. Kimə? Okey. Hə, məsələn Frankfurtda var, amma Frankfurtda vurarsan. Gedib belə uzanarsan, sonra səni uzandırarlar. 5 dəfə dalbadal. Deyirlər, qalx ayağa, gəl oynayaq. Sən kimin tribunasının qabağında uzanırsan? Həddini bildirərlər. Avropada son 11 oyundan 9'unda 2+ gol vurub Galatasaray. Yenə də sual verirəm, kimə? Postecoglunun Tottenham'ına, yoxsa Dinamo Kiyevə, sınıq salxaq, yazıqlar müharibə və şəraitində də neynəsinlər? Sonra Alkmaar'a Alkmaar'la evində oynadı səhv etmirəmsə, yoxsa qarışdıra bilirəm. Məsələn də atıram özümdən. Yəni hər halda Liverpool deyil də, yəni onu demək istəyirəm. Keçən dəfə dedim ki, dostlar, Liverpool hələ fora ilə udmayıb. Yadınızda da Crystal Palace'dan oyunda ideal bir analizimiz var idi. Niyə Liverpool ikinci hissədə vurar? Niyə birinci hissəni uduzmaz Crystal Palace? Və s. oralara getmirəm. Məsələn, elə şeyləri yazan yoxdur da, pisi həm yazır dərhal. Biz burada futboldan danışırıq. Liverpool fora ilə udmur. Amma rəqiblər kimlərdir? Dostlar, mən Türkiyə futbolunu pisləmirəm. Galatasaray pisləmirəm. Mən Türkiyə futbolundan danışıram. Burada Liverpool fora ilə udmaz. Yenə də sual verirəm. Kimi udmayıb? Yəni sistemli Oliver Glasner'ın Crystal Palace'la Galatasaray bir tutmayaq. Beşiktaşı, Fenerbahçe'nin bir tutmayaq. O hal-hazırda Türkiyədə bir dənə komanda var. Özümüzü allatmayaq. Göztəpə, vəssalam. Sağlam balıq başdan iylənir məsələsi var. Kimi misal gətirmə? Burnley ki. Sistem yəni klass söhbəti var. Sən Osimhen'in qabağı Ferrari, arxavı Zapı eləyəndə belə olur da. Osimhen oynayacaq. Xüsusi proqramdan hazırlaşıb, şəxsən deyib ki, oynayacam. Dostlar, bir dənə not var burada. Salah 2 top vuracaq. Yəni bunu gələcək oyunlarda da nəzərə alın. Bunu goal scorer kimi istifadə edə bilərsiniz. 2 top lazımdır Salaha ki, Çempionlar Liqası tarixində 50-dən çox gol vuran ilk Afrikalı olsun. Yazın bir kənara bunda. İndi qalmışam dilemma arasında. Dilemma nədir? Bayaq dediklərimdə. Düzdür bu? Kimə? İndi kim sualına cavab verək? Kim sualına cavab verək? Okan Buruk burada həddini bilərək oynayar yoxsa yox? Pauza verəm, siz şərhlərdə yazın. Həddini bilərək pis söz deyil də. Dünya karması ilə Azərbaycan millisi çıxıb həddini bilərək oynamalıdır. Məsələn, o demək deyil ki, biz zadniyə atırıq. Oliver Glasner
40%-ə yaxın topa sahib olmayla oynayır. Həddini bilir, sancır, qoyur cibinə 3 xalını. Neçə oyundu uduzmur? 19 oyundu, neçə oyundu? Baxın, beyin budur. Sözümün canı dostlar. Burada dilema arasında qalmışam, amma oyunun simulyasiyası beynimdə onu deyir ki, bu oyun çıldıracaq yenə də. Çünki Okan Buruk Avropada o təzə maşın almış qaqaşlar olur, dingildir. Məndə də olub, vallahi məndə də olub. O dingildir də istər-istəməz. Bizim qanımızda da türklərin, bizim hamımız eyni adamlar da, Qazaxların. Qaşınırıq da, təzə maşın, nə bilim, təzə ev aldıq, qohuma trip atırsan və s. və l. Bu Avropa səhnəsinə çıxır, deyir ki, Allah nəzzət niyə? Biz Avstriyanın Viyana qapılarına dayanan tayfayıq. Urra getdik. Urra getdik, nə olur? Vaqiflə çay içirik. Bizim beton Vaqif. Vaqif deyir, yuxu görürəm, söhbətə baxın. Ki, birinci isə 0-0'dır. Sonra Galatasaray 2-ni vurur, Liverpool bərabərləşdirir, sonra yuxudan oyanlam. Deyirəm, hətta sən slot time'da oyanmısan da yuxudan. 2-3. Nə bilim, bilmirəm dostlar. Bir də bir şey beynimə takılıb türklər demiş. Hərçənd o, bilmirəm, Frimpongun mövqeyində oynayar, harada oynayar. Bu Saboslayını sağ cinahda oynadıraq arada. Bu Saboslay fikir vermişsiniz dostlar. Bu Arda Güləri takıb beyninə türklər demiş yenə də. Və qorxun ki, sabah vurdu. Heç sevmir türkləri o. Heç sevmir. Dostlar, Liverpool'un 2 topu 2-500 Liverpool'un 2 topu ilə də yəni. Məncə istifadə olunmalıdır. Başqa mən nə deyim sizə? Belə. Inter Slavia. Burada uzatmağa gərək yoxdur. Interin axırıncı oyunlarını izlədim dostlar. Kivo əla məşqçidir. İtaliyada A seriyasında son turun hərəkətlərini deyim sizə. Düzdür, mən bu videonu çəkəndə hələ Torino oyunu davam edir. Hələ gecə Genoa Lazio var. Bilmirəm orada nə olacaq, amma Menyanın seyvindən sonra, Neres'in zərbəsindən sonra Allegri topu necə hirslə vurdu. Sevinərək vurdu da ki, qıl yazdıq, Menyan çıxartdı topu. Bir də Cagliari ilə oynayırdı da Inter. Thuram'ın qolundan sonra Kivo'nun bir sevincinə baxın. Butulkanı necə çırpdı yerə. Sonra belə tribunaya göndərmə var idi. İnsan yaşayır da, qanındadır, canındadır o insanın. Inter. Çox hirslidir, bu vacibdir dostlar. Hirsli oyuncuların olması. Məncə burada Klasos sözünü deyəcək. Slavia qoymur belə oyunlar açılsın, amma mən haşa, tövbə, mən alt oynamaq sevmirəm. Hərçənd Romanın oyununda axırıncı dəfə sizə net burada uzatmadım. 2 cümlə dedim ki, Gasperinin Roması 1+3-5-6 vəssalam. 1+1-500 Interin ikinci topunu gözləmək şərti ilə. Ola bilər ki, Interin əmsalı, qələbə əmsalı 1.30 neçəydir, qane eləyirsə, 2 əmsalınızı düzəldə bilirsiniz, okey. Inter bu Slavia bu oyunu versə, bilmirəm, indi futbolda çox şey ola bilər, qırmızı kart falan partlaya bilər, amma yəni Inter Klasos sözünü deyəcək. Və nə yaxşı ki, Kivo elə özünün də sevdiyi vaxtilə o sistemdə də 4-4-2-də oynayır da, 4-3-3 oynayır da, 3-5-2-də də oynayıb Kivo özü vaxtilə. Yəni, Ajax dönəmində 4-3-3-də oynayıb da, o Ajax'da o damğadır, yaxşı mənada, genetikadır. Yaxşı ki, bu Simone Inzaghi'nin 3-5-2-sinə dəymədi. Gördü ki, yox, alınır. Bu tabudur, bunu dəyişmək olmaz. Belə. Marseille Ajax. Marseille son 22 Çempionlar Liqası oyununda, üzr istəyirəm, Avropa oyununda, son 22 Avropa oyununda yalnız birində qapısını toxunulmaz saxlaya bilib, clean sheetlə oynayıb. Ajax çox buraxır dostlar. Mən o tərəfə getməyəcəm, metrika tərəfinə. Sadəcə metrikada verdim sizə. Hər dəfə deyirəm, bu Ajax'ın buraxmaq məsələsini. Məncə bu Ajax'a 2 top vurdu. Qələbəsi maraqlandırmır mənə Marseille'in. Çünki Dezerbi çox deyini, Dezerbi əla deyə, valla ona əhsən, ona alqış. Luis Enrique də həddini bildirdi. Futbol oynamaya imkan vermədi, daha doğrusu dərsini yaxşı oxudu. Amma dostlar, yəni bu bilmirəm, bu Ajax'a da 2 top vurdu dostlar. Yəni mənə 2 topu maraqlıdır. 2 topu gəlsin, oyunun sonrasına baxmayaq. Təxminən belə bir şey gözləyirəm. Çünki Velodromdakı Marseille'dən gedir söhbət. Məncə udacaq. Udacaq, bəlkə buraxdı, canlıdan götürə bilərsiniz. Baxın, amma mən 2 topunu götürəcəm. Bu arada dostlar, bunu da yazın bir kənara. Heitinga Ajax'da çox qalmayacaq dostlar. Bu sözü sizə deyirəm, yadınızda saxlayın. Bugün hansı tarixdə yadınızda saxlayın. Getməyəcək. Mövsümü bəlkə də köhnə o şeylərinə görə, o xidmətlərinə görə saxlayarlar, amma inanmıram. Yəni Ajax'da qalmayacaq o. Yəni belə məşqçi olmur.
Çatandan 2 top yi, çatandan burax. Olmadı da. Pafos Bavariya. Burada da dostlar bir məsələ var. Bavariya 8 oyunda bu mövsüm başlayan 8 oyun keçirdi və hər iki hissədə qol vurmağı bacarıb. Okey. Bu metrikadır. İndi Bavariyanın taymda qolu 1.25-dir. Mən onun dalıncan düşəsi deyiləm. Və yaxud ki, hər hissədə qol vurar, bilmirəm. O da biraz risklidir. Vurmaz, ikinci hissədə çıxır, 2 dənəsini vurar. Amma dostlar, Pafosun oyununu izləyən adamlar yəqin ki, bilir də. Bu arada Pafos bilirsiniz də kimindir, sahibi kimdir? CLN də sahibidir. Bir də Rusiyada bir dənə klubu var. Səhv etmirəmsə, əslən Rusdur, yoxsa ki, belə Rusdur. Rus iş adamıdır. Hə, Pafos belə oyunları dostlar alta dartmağı bacarır. Bax, Pafos həqiqətən də həddini bilərək oynayır. Hə, indi Bavariya bir də həddini aşarsa ki, biraz burada empati qurdum da dostlar. Ki, mən olum kompani, mən ölüm kompani. Deməli, gedmirsən Kiprə. Havada Kiprdə adətən normal, yaxşı olur da. Tropik zonasıdır, səhv etməmsə. Coğrafi biliklərimi allatmışsa mənim, yadda qalanlardan deyirəm. Sənə lazımdır orada özünü yorasan. İndi böyük ehtimal orada şeyi buraxacaq. O Karl, Fanteze, Wunderkindləri var. Bir də bu Hoffenheim'dan aldığın uşağı oynatdı axırda. Nə vaxt üçündür? O Kimmixin əvəz edici kimi almısan onu. Belə də yəni bu uşaqları buraxar, oynayarlar. 3 xalın qoyar cibinə gələr də. Məsələn 2-0 falan belə. Məsələn deyirəm. Buraxdım 1-2 məsələn deyirəm də. Yəni sözümün canı dostlar. 3 fora ilə 3 fora verik evə və ev udur. 1.73 əmsaldır. Yəni 0-3 olacaqsa heç. Amma Pafos bu arada İspan bir mütəxəssis çalışdırır Pafosu. Savadlı, gözəl bir gənc mütəxəssisdir. Düzəltmə qalsa gənc də. Deməli, yəni yaxşı analiz eləyər yəqin ki, əsas məsələ həddini bilərək oynayar Bavariya ilə ki, o həddi aşsan, başvon gətirər Bavariya. İkinci yox, üçüncü heyəti ilə sənin başvon gətirər. Kompaniya əla məşqçidir dostlar. Məndən bu qədər dostlar. Alt oynamaq sevmirik. Fora tərəfindən məsələn Kayratla birləşdirib 3-dən 4-ə yaxın əmsalla ayrıca götürmək olar bunu. Belə dostlar, öpürəm sizi, bağrıma basıram. Gedim yavaş-yavaş montajımı eləyim. Sonra da siz bunu izləyə-izləyə bəlkə də növbəti videonu artıq qoydum. Allah'a əmanət olun.